Ucuz qiymətə ev axtaranların nəzərinə. Əziz dəyərli müştərilərimiz, bu gün sizə gözəl bir dənə ucuz qiyməti olan evin təqdimatı üçün gəlmişəm. Bax gördüyünüz kimi evimizdə nə görürsüz, əşyalar hamısı qalır. Deməli bax kondisionerindən tutmuş Wi-Fi, interneti, yəni hepsinə kimi. Bax burada bir dənə otağımız yerləşir. Gördüyünüz kimi düşmə variantdır. Burada da bir otaq yerləşir. İki otaqlı evdir. Kombi xətlərinin yeri var, radiatorlar qoya bilərsiniz burada. Burada da bizim mətbəximiz yerləşir. Nə görürsüz qalır. Alıb kiraya da vermək olar buranı. Burada da sanitar qovşağımız gördüyünüz kimi öz yerində. Həyətinə yəni çay içmək üçün belə bir yerimiz də var. Gördüyünüz kimi belə bir həyət yanımız da var. Əziz dəyərli müştərilərimiz, deməli evimiz yerləşir Binə qəsəbəsi Sovxoz ərazisi Bağça yolunun yaxınlığında yerləşir. Evimizin ilkin satış qiyməti 35 min manata deyilir. Real müştərilərə endirimdə olunacaq. Əlavə onu da deyim ki, qaz sayğacı, işıq sayğacı və suyumuz da 24 saatdır. Sağ olun, var olun.